Kanala abone olmağı və bildirişlər açmağı unutma. Xiyar, xiyar, xiyar. Ola bu nədir? Ha, bildim bunu. Abdika. Ha. Haydi s***. Yadına çıxdı adı. Qaroq. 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 Məndə. Qaroq. Ömrümdə ən zəhləm getdiyim yeməkdir bu. Ömrümdə ən zəhləm getdiyim bitkidir bu arada. Yəni badımcandan sonra. Yox, bu badımcandan sonra. Bu nə deyir? Lupya. Ha, burun. Yox. A, ona bax, hə. Aynen, o ne? Oha, ay yavaş. Bir kolu yadına bir tane bu şah eser bana galibiyeti verdi. Gorilla nerede ya? Evet, yan. Ay, qəşəymiş. Möhtəşəm. Super idi ha, bu arada super idi ha. Ay, mən yox. Şey deyil, digə. Nədir bu? Şeydi ha. Begemot, yox, begemot yox. Şey vardı, adı nədir onun? Mən tapdım. Pendir yiyir, pendir yiyir. Əsəl. Əla, niyə deyirsən də, bax demə də, səsin çıxmasın. Aaaa! Pendir yiyir də, da onu deyir də. Heç gözləmirdim belə sıçan. Alın qaşı çək ya. Nə də olur. Bu sıçan deyilə bu. Başqa şeydir. Yox, qaşı çək. Barmaq 7-də nədir? Sıçı mən yazarma deyə. 7 barmaqla sıçan bu. O tema var idi. Evrezdə sıçan var. Ala buna... Aa bu nədir? Kesim simsə düz yazdı. Bu nədir ala? Bu nədir? Top. Yox. Fırıldı nədir? Tapdım. Şuralar arağa nə deyirlər alkaşlar? Ah mən... Su, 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 arağa su deyirlər alkaşlar. Aa, su belə olur, ya. Ala, görmüsən, bayaqdan damcıladır. Petoxdur bu, ha. LGTB. Ala, bu nədir? Aa, bildim. LGTB. Haş nədir? Xama. Xama. Öpürəm da, o quyruğu elə çəkənə öpürəm. Duşka. Haş dəlaq. Haş dəlaq. Çox dəxilsizdir. Ala, Septemin burnu kimdir? Zəhmət olma səni mənə yazsın. Babaş, babaşın son videolarda gülməyi var idi. Hə, babaş. İndi duşka. Çü, nə, nə çü? Nə bilim, onu gündəlik yediyimiz bir şeydir, səhər dronda nə bilim, üstünə bir şey yaxarıq, yiyərik, tamamı deyiləm. Mövludun ən sevdiyi yemək. Əzələm mən. Mövlud, onsuz yaşaya bilmirsən, nə başa düşsən? Çörək yazırlar, ay insan, Azərbaycan dilini çörək. Hepsi çörək. Hepsi çörək. Valla, tərəfi rəysən. Bu nədir? Limon, portağal. Limon deyil. Ərinin öbürçünün adı nəydi, abrikos? Şöv. Abrikos. Şövdəli. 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 Belə şövdəli olar ya. Şövdəli nədə yazılır zarfaz? Şövdəli. Şövdəli nədə olur bunu? Şövdəli. Şövdəli. Mən də Q hərfindən başladım, yəsə G ilə əvəzində. Visnə. Visnə. Qılas. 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 Hatta? Bu nədir? Hə, toyuq. Qud. Ət. How are you doing, bro? Nə? Nə
Fıdık kaç. Bak. Ö harfi hardadır. Allah ördeği amık ben çeşir. Allah tank. Allah bu ördeği de bu tanka okşuyor ya. Hani altına bas. Allah PlayStation 5 okşuyor. Allah ar kara alma olur dalbayıp. Ne kara? Kiwi. Mesela zaten kiwi de bu. Badam. Kip, kip. Var geldi. Ne mənasız Colgate reklamı idi ya. Bla, mən biləm hansı reklamdan söhbət gedir. Gülürəm. Hi guys, we have the good for you. Yo yo, attım linki. Ha, gülürəm. Üzümə p şey söylər, gülürəm. Amma. Bax, bu boş qaptı, bu boş qaptı. Tarelka. İçində cürbəcür şeylər var. Ha, o nətər tapdın? Jarov bitdi bu. Fantaziya belə. Allah ipucunu nətər verirsiniz? Hə, vəbşim, içində bə belə şeylər də ola bilər, kəsik-kəsik. Yeməli şeydir. Qazıcı tapdı lan. Qazan, yoxsa qazan. Liyade bəl. İçindəkin adı nədir? Yemək. Cürbəcür rənglərdə olur, yaşıl, qırmızı. Allah, pomidor, xiyar, hamısını bir yerə doğrayanda nə olur? Allah. Konkret şey dedi, nə daha? Dınağaraq tapmırlar da yazıqlar. Madaxav gəlmir. İki yumru ortada xət. İki yumru ortada xət. Ki yumru ortada xət nə dala? Heç şey gəlir ağlıma. Al ondan da. Sliva nədir? Sliva nədir Azərbaycan dilində? Ki yumru orta. Ki yumru ortasında xət nədir? Ay ki sliva nədir Azərbaycan dilində? Allah nə bilim. Və bu tapdı. Ay bilə. Tak, sliva nədir Azərbaycan dilində? Slivadır deyəsən bu. Allah mən də yadımdan çıxdı yadı bunu. Amık bu sliva, slivadır məncə. Allah meyvədir, meyvə. Hədə hədə o. Bля. Gavalı. Deyil. Ala şaftal. Ala. Cəhrayı rəhdə şaftal olur. Bax bu belə bir xiyardır. Bu belə belə bir şey var o. Amma sənsən bu. Oxşuyur elə. Aa bu yoxdur bu. Ha düz dedim yoxdur. Hə. Düz tapdım. Ala eynədi, eynədi. Çertin, çeli. Ala Azərbaycan dilinə yazmalısan, qrammatikaya uyğun. Bas çertin, çeli. Çertin, çeli. Babaş vaxtın azalır. Galen Wagen. Babaş, babaş. Yaz babaş. Babaş tez yaz. Danışan bir nar, danışan bir nar. Bu da dilidir. Belə bir şeydir, boğaz. İçində də bak, it oxşur bu. Belə-belə bir şeydir. Aaa! Bu da belə-belə vrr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 r
Allah belə heyvan olur xiyar. Abi var, sən öl var. Put project. Bu da beyin. Bak bu bunun belidir. Bak bu belidir. Beldir. Bu da tüpürür. Hansı var tüpürən heyvan? Ay lomka. Altında da. Allah dəvə, dəvə çəymisən sən, xiyar ya da xiyar. Mövlu tətəbbildir sırazım. Allah yox, hələ keyf elə. Bu bilsiz nədir? Yox, biləsiz nədir o. Bu bilsiz nədir? Bak belə qəşə bir şeydir. Bunun üstündə bak belə şeylər olur. Üstündə də bak belə belə şeylər. Bak o, o balaca balaca şeylərin adı nədir? Futbol? Stol futbolu, futbol. Yox, üstü də çıxır üstündən. Hada c**an sən? Dedim göt olar yəqin ki. Göt. Aa. Höpürən də brat. Möhtəşəm insan. Yaşıl nədir o? Hala. Aa. Ay blə.
Eyni vaxtda 50% mənə tez yazdı bu. Ha! Mən niyə mürəkkəb şeylərə qaçıram? Zort da. Yo, bu belədir. Bu belə, bu belə, bu belə. Neçə dənə olar burada? Ben yazdım da, yazdım inək. Yox da, baba bunun içindən gələnin adı. Süd? Belə izah eləmək lazımdır bura. Amma burada balığın adı olmalıdır. Yox, elə balıqdır. Düz cavab, düz yazırsınız. Balıq yazırsınız. Portakal yazın bir dənə, Zarfas. Portakal yazın. Məzələnmirəm. Düzdür. Niyə? Portakal səsində bağ oldu. Yox, mən portakal səsində bağ oldu. Sonra balığı seçdim ona görə. Bağa düşdü. Aa, buynuzdur bu. Nə olsun, inəkdə də olur da mal. Ala, pis buynuzdan. Ala. Tez yaz, tez öküz, öküz, öküz. Öküz. Öküz elə septemdir. Dalba yox. Elə öküz olur. Hə, baxana. Buna dala. Amma arıncı. Ulduzdu da düz yazıbsız. Nə ulduzu? Yazdı ya xiyar. Bəbədə bir nöqtələri var bu ulduzun. Yeni ulduz zat dala. Yol kapı. Dəniz, hə, dəniz. Ala, belə deyin dala. Belə-belə nöqtələri var. Qıllı ulduz çəkib mənə deyir, belə-belə dönür ulduz. Hə, gözləyin. Gözləyin. Nə ba? Baş? Götü, nə? A, bildim. Gülməyi, babaşın gülməyi. Nə də? Ma, gözlə effektə sən eləmişdin. Ha ha ha. Nə dəmədi deyin. Bu şərəfsizdir, tapdım. Gülsən biləsən. Maraqlı anlar videosuna baxsaydın bilə. Bilərək. Gül, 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 gül. Nə oxşadır, Selin amma. Amma yuxarıda ipucu. Olal, dola, tapan tapdı ya. Uy, dola. Gördüm, uşaq vaxtı, uşaq vaxtı peçeniklər satırdılar balaca-balaca paketdə. Çində heyvanlara oxşatmağa çalışırdılar o peçenikləri. Və o heyvanlardan biri bu kərgədandı, ondan bilirəm ki, bu kərgədandı. Gəlin, biz siz necə eləyək? Necə aha. Oy, balin. Ferma. Allah qoyma acı götünü çəkim toyuğun. Acı bildim ki, spox bir şey gəlsin. Atılın adam. What the... Hə? Krab. Allah krab nə? Əqrəb yazdım, alınmadı. Əqrəb deyil çünki. Brat, səhv çəkmişsən, o deyil. Siz başa düşdünüz. O belə olmur. O belə olmur. Get krabdı, bu nədir? O belə olmur, brat. Ha, oy bilə, bu çətindir. Bax, belə bir şeydir. Bunun içində olur, bax, bu da qazandı. Qazan içində olur. Tu. Bax, belə-belə şeylər olur. Ya. Ha. Bıya. Bundan sonra hara götdü, bundan sonra bir dən belə qaşıq girək. Ha, və bu poxu, bu poxu saatlarla belə, saatlarla. Saatlarla bu poxu çeyirlər. Qarışdırırlar. Nədir, nədir, axırda balaca belə paketlərə tökərlər. Vedra. Dəniz. Tez tapmayın, gözlə biri, babaş sən yazma hələ ki gözlə. Qoy çəkin. Niyə amıq? Qoy çəkin, qoy çəkin. Adam sənət əsəri yaradır, bax bu led. Dənizin ortasında pox. O nədir ki, zarafatsız o iminlə? Günəş, cətəş. Aaa, günəşdir o. Fiyaliyyət və fasonu rəng elə. Dəniz deyindir yəni, bir dənə. Göyə bir dənə fiyaliyyət. Bayaqdan. Amma dənizə görə birinci niyə göyə gündən başlayırsan, dəniz səkirsən sən. Bu nə məntiqdir səncə? Tik.
Yok, animedir. Saçı belə olan. Ha, Dragon Naruto. Ball değil. Yok, adı nədir personajın? Onun adını yazın ora. Ha. Oradaki personajdı ama. Tapdım, ha, tapdım. Ayıp söhbətdir. Hansıdır bura? Ayıp söhbətdir. Çəkdiyim poxa bax. Marge Simpson. Hala bu... Aa, ala Bart'ı çəkmisən, Marge sorçusun. Bart yok. Ben tanımıram. Dedim bunu yazarım, bir de Simpson çekerim. Homer'ın karşılığıdır. Bart'la Homer'ın... Tamam, bak, həqiqətən ay yani. Kral, quşdur. Bu quş kralı ne? Quş kralı ne de lan? Adventure Time değil, o buz kralı. Ha. Şey. Yazdım daha orada, Adventure Time. Mence de, ama görev nedir? Zaten bir şey, Cartoon Network'ın ki oyna multikede bir tane, he. Hop. Ne taparam ama. Bu saçtı yetişti, bu saçtı. Ona sıfaktan ne yapayım, ona de. Ümmetçede de biletim olar ki bilediler. Başka şey de sadece. Ve bundan 3 denedi. Ve bundan 3 denedi. Yadınıza düştü. Ayıp olar, ayıp olar. Bu cındır herhalde. Sen yazmadım. Gör, bundan 3 denedi. Dene renkler de farklıydı daha mı? Bu niye saf yazılır? Gürüls değil. Gürüls. Ben yazamadım. Gürüls. Gürüls. The Powerpuff Girls. The Powerpuff Girls. Hansı multikti? Hansı? O yani, Cartoon Network'un muasir multiklerindendi. Ay bile. Topuş, bir tane topuş gədədi. Burnu da belə, saçı da belə, magın saçı kimi. Ha, bildim. İçində də lezbiyan daşlar haqqındadır. Lezbiyan daşlar haqqında multik. Peki, maç satmır ki, arada bir multikdən bir karakter deyir, arada bir multikin özün deyir. Nətən yazılır bu? Steven Universe. Stefano. Stefan, nein. Valla mənim da ağlama gəlmişdi. Yazın. Nəyə, əlindəki nədir qara-qara çəymişsən, xiyar? O da əlləridir. Olur, niyə olmur amma? Belə Pikachu olur dalboya. Valla sıçmısan Pikachu'nun sıfatını. Sıçmamsan, dırıqlamısan başa Pikachu'ya. Pika. Bu normal çəkənməyəcə amma bunu deyə bilərəm sizə. Dedim. Mister idi. Mister var orada. Alan Mister var orada. Niyə çıxmır? İndi mənə başa düşürsünüz. Bax, 10 saniyədə taparsınız. Nədir ki o? Ha, boş obsidin amı oradan. Ha, estağfurullah. Somebody once told me. Onu çəkəndə beynimdə o mahnı oxuyurdu. Aha, ayda. Özümdən biraz tanıdım buna görə. Facebook'da profilim. Hakikaten bura ne varsa. Şey deyəcəm indim. Ola Captain şey deyil, Baz deyil. Baz nə? Baz nə? Ya, çizgi filmin adı. Bu yəsə şəb saqqaldır. Bir dəqiqə, adamdır yoxsa? Adamın özüdür. Hala adamın, bu adam oxşuyur dəqiq. Personajdır yani, adamdır ama personajdır. Bir multikdən. Ay, sağ ol. İngiliz dilində adı. Samın əylut şeydir, rok. Ooo! Yanımdadır, bülə. Muskullar, okey. Personajlı multikdir. Personaj. Güclüdür nəsə. Ay bilə, pizzasını çəyim. Aa, şimdi bir tane böyle boynu yoğun bir şeydi. Haydan yazamıram. Böyle açkısı da var idi, böyle xiyarın. Böyle... Johnny Bravo. Demek ki Johnny Bravo'dur. Qız tutmağa çalışır, alınmır. Yazdım. Nətər yazılır? Johan. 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 İki tane anı.